Bunu qatığa bir qaşıq əlavə etsəniz, sonsuz faydalarını görərsiniz. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Təbii bitkilərin toxumları ən qədim zamanlardan insanlar üçün qiymətli qida mənbəyi olmuşdur. Qədim dövrlərdə toxum yalnız mədəni doyurmaq üçün istehlak edilmirdi. Toxumlar müxtəlif xəstəliklərin müalicəsində də istifadə olunurdu. Sağlamlıq üçün istehlak edilən toxumlardan biri də kətan toxumudur. 4000 ildir ki, kətan toxumu və lif əldə etmək üçün Aralıq dənizi torpağında kətan yetişdirilirdi. Bu tapıntı qədim Misirdə sarkofaqlarda kətan əkinçiliyi şəkillərinin tapılmasından sonra sübuta yetirilib. Bəs ən qədim məhsullardan biri olan kətan toxumu necə istehlak etmək olar? Təbii ki, şəfa mənbəyi olan qatıqla. Bəslənmənin və sağlam qidalanmanın əsası olan qatığın içinə bir qaşıq kətan toxumu əlavə etdikdə verdiyi güclü təsirlərə inanmayacaqsınız. Toxumlar sağlamlığımız üçün vacib vitamin və minerallar təmin edən qidalardır. Omega 3 yağ turşuları, lif, zülal, B1, B6, folat, dəmir, maqneziyum və fosfor ehtiva edən kətan toxumu bu qidalar arasındadır. Kətan toxumu qida xüsusiyyətləri və sağlamlıq faydaları ilə tanınan ən qiymətli toxumlardan biridir. Ancaq kətan toxumunu qatığa əlavə etdikdə bu faydalar daha da çoxalır. Kətan toxumu ilə zənginləşdirilmiş qatıq balanslaşdırılmış pəhrizin mühüm elementidir və bir çox sağlamlıq faydaları təqdim edir. Kətan toxumu yüksək lif tərkibi ilə həzmi dəstəkləyir və toxluq hissini artıraraq çəkini idarə etməyə kömək edir. Omega 3 yağ turşuları ilə zəngin olan kətan toxumu ürək sağlamlığını yaxşılaşdırır, xolesterini aşağı salır və qan təzyiqini tarazlayaraq sağlam qan dövranı sisteminə töhfə verir. Həzm sistemini tənzimləyən kətan toxumu və qatıq qəbizliyə qarşı da dərmandır. Bu qarışıq həm də immunitet sistemini gücləndirir və xəstəliklərdən qoruyor. Orqanizmi təmizləyərkən ödəm, şişkinlik və qaz kimi narahatlıqları azaldır. Dəyərli izləyicilər, bir məqamı diqqətdə saxlamaq lazımdır. Kətan düzgün şəkildə istifadə edilməlidir, yoxsa öz sağlamlığınıza ziyan vura bilərsiniz. Yaxşı olar ki, kətan toxumunu olduğu kimi istifadə edəsiniz. Bu halda o, orqanizm tərəfindən daha sürətlə mənimsənilir. Üyüdülmüş və xırdalanmış şəkildədirsə, həmən qəbul etməlisiniz. Çünki tərkibindəki yağ turşuları xarab olmaq üz tutur. Çalışın, qədərində və düzgün şəkildə istifadə edəsiniz ki, faydasını görəsiniz. Video sizin üçün lazımlı oldusa, bəyənmə düyməsini basın. Kanal sizə maraqlı gəlirsə, hələ də kanala abunə olmamışsınızsa, abunə ol düyməsini basa bilərsiniz və zınqrov düyməsini də basın ki, hər dəfə yeni faydalı videolar paylaşanda sizlərə ilk gəlsin və sizlər də bu videolardan yararlanın və təbii ki, əzizlərinizin yaxınlarınızın da faydalanmasını istəyirsinizsə, videonu onlarla WhatsApp-da, Telegram-da və Facebook və digər sosial şəbəkələrdə paylaşa bilərsiniz və onu da deyim ki, şərhləriniz bizlər üçün olduqca vacibdir. Şərhlər yazmağı unutmayın. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək, Allah amanında.